Bakıda keçiriləcək Ryzen turnirinə həsr olunan mətbuat konferansında gərgin anlar yaşanıb. Yarışda kəmər uğrunda döyüşə qatılacaq həm yerlimiz Vüqar Kərəmov və Yaponiyalı Suzuki Chihiro baxış duelində mübahisə ediblər. Qeyd edək ki, tədbir ərzində Suzuki dəfələrlə provokativ hərəkətlər edərək Vüqar Kərəmovu özündən çıxarmağa çalışıb. Yaponiyalı idmançı hətta döyüşçümüzün çempionluq kəmərini götürərək tezliklə onu qazanacağını söyləyib. Azərbaycanlı MMA ustası isə onun bu davranışını təbəssümlə qarşılayıb və rəqibinin kəməri ancaq yuxusunda görə biləcəyini deyib. Hələ ki, bu çıxıb bu kəmər məndədir, ona çempionluq yəni ki, deyə nisbəkdir, o kəməri görən deyil. Noyabrda olsa gimnastik götürə bilər. Bu kəmər məndə olduqca bu kəmər götürə bilməzdim. Az yuxuda görmürəm. Xatırladaq ki, Milli Gimnastik Arenasında keçiriləcək Ryzen turniri noyabrın 4-ü baş tutacaq.